Yox, yox, qardaş, çıxın da səhmət. Nə hörmətsizliyə edirsiniz ki? Nə? Siz, bir dəqiqə, siz orada nə işlə məşğulsunuz ki? Siz nə işlə məşğulsunuz ki, vətəndaşları evlərinə buraxmırsınız? Hörmətli izləyicilər, biz Nəsimi rayonu Akademik Mirqasımov küçəsi 4 ünvanında vətəndaşların çoxsaylı şikayətə əsasında bura gəlmişik. Burada vətəndaşları öz evlərinə, öz həyətlərinə buraxmırlar. Yəni, bunu indi biz gəlmişik və bizi dəvət ediblər bura ki, nəyə görə vətəndaşlar uzun müddət, bax, gördüyünüz bu ərazinin içərisində yaşayıblar, indi buranı hasara alıblar, bu ərazini bu günləri belə hasara aldıqdan sonra vətəndaş öz evinə, öz mənzilinə daxil olmaq istəyir. Amma onu burada belə qapını bağlayıblar, deyirlər ki, içəri girə bilməsən. İndi şikayətçidir, bax, burada arxamızda indi sizə təqdim edəcək, vətəndaşları göstərəcək. Onlar da öz şikayətlərini, fikirlərini bildirəcəklər ki, nəyə görə bu saata qədər, bu dəqiqəyə qədər nələr baş verir ki, vətəndaşı özünün qanuni mənzilinə, hətta məhkəmənin qərarı ilə müəyyən olunmuş haldakı vətəndaşın evi uçurula bilməz, sökülə bilməz, onu da bugün mənzilinə buraxmırlar. Keçin, olmaz. Ay qardaş, bir dəqiqə. Həkim, nəfəs də səni. Ya, bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə. Ay kişi, bir dəqiqə. Ay kişi, bir dəqiqə. Yox, yox, qardaş, çıxın da səhmət olun. Çıxın çora. Bağla qapını. Nə hörmətsizliyə edirsiniz ki? Nə? Siz, bir dəqiqə, siz orada nə işlə məşğulsunuz ki? Siz nə işlə məşğulsunuz ki, vətəndaşları evlərinə buraxmırsınız? Nə işlə məşğulsunuz ki orada? Nə işlə məşğulsunuz ki orada? Bax, hörmətli izləyicilər, gördüyünüz kimi burada akademik Mirqasımov küçəsində vətəndaşları evlərinə buraxmırlar. Onlar da etiraz edirlər. Nəyə görə? Nəyə görə onların evini uçurdular? Nəyə görə onların evini bax bu vəziyyətə salıblar? Hətta onları da evlərinə buraxmırlar. Zəhmət olmasa özünüzü təqdim edin. Bax, bir də özünüzü təqdim edin. Qardaş, çəkiliş eləmə. Beləncəyinə şərait yaradır. Olmaz. Nə baş verir orada ki, beləncəyinə buranı belə bir... Qardaş, çəkiliş eləmə deyirəm də bu. Açıqlama verir, siz buraxmırsınız da bizi içəri. Buraxmır, ərazi olmaz. Olmaz. Siz kimsiz bax? Olmaz. Səlahiyyətiniz nədir burada? Qardaş, olmaz, ərazi olmaz. Səlahiyyətiniz nədir? Bax, içəri buraxmırsınız. Olmaz. Mühafizəçisiz. Səlahiyyətli şəxs. Qardaş, olmaz da ərazi olmaz. Biz başa düşürük. Biz sizi başa düşürük. Siz bizə açıqlama verə bilərsiniz. Açıqlama verin görək ki, niyə görə vətəndaşlar belə şikayət edirlər? Siz də vətəndaşlar. Hə? Niyə görə? Bax, vətəndaşlara problem yaşanır. Bura vətəndaşlar bildirir ki, onların başına oyunlar gətirilir, onların evləri sökülür. Niyə görə vermirsiniz icazə içəri daxil olmağa? Bax, hörmətli izləyicilər, görürsünüz, hərə bir dərəyə qaçır, hərə bir küncə çəkilir. Yəni, bunların nə məqsədi var, nədir bunların problemləri, nədir vətəndaşlarla bunların aralarında yaranan məsələ ki, beləncək kameradan da yayınırlar. Yəni, vətəndaşların bu dəqiqəyə qədər, bu saata qədər baş verənlərə bir aydınlıq gətirmək istəmirlər. Bax, bu gördüyünüz ünvan Bakı şəhəri Nəsimi rayonunu Akademik Mirqasımov küçəsi 4 ünvanıdır. Hazırda şikayətçilərdən biri yanımızdadır. Xanım, zəhmət olmasa özünüzü təqdim edin. Babayevə Zülfiyə. Xanım, nə baş verir içəridə? Vallahi bax, indi gördüyünüz kimi bu mənim evimdir. Evin böyür hissəsi aldıqları yeri söktü. Amma icazə yoxdur söküntüyə. Evin içində uşaq. Birinin dili qatlandı. Biri nə bilim skoru çağırmışam. Hava söküb. Bu gün dünən sıraha gün keçə. Bəli. İndi də oranı təmizləmə işləri gedir. Binanın tavanını zədələdilər. Təzə düzəltdirmişəm özüm. Suyum, qazım, işığım, internetimiz. Yəni özümüz də gördüyünüz kimi blokada vəziyyətində. Gəlib qapını döyürük. Qapının ağzında kimsə varsa biz içəri girə bilərik. Yəni, yoxsa özümüz yəni kimdənsə icazə almalısınız öz mənzilinizə daxil. Yəni, qapını döyməliyəm ki, mən axıran qapını açsın, mən evə girim. Ərazidə nə sakin yaşayır hazırda? 11. Hörmətli izləyicilər, ərazidə 11 ailə yaşayır. Burada onların mənzilləri var, evləri var. Onlar burada həyatlarını sürürlər. Yəni, uzun illərdir burada yaşayan insanlardır. Amma bugün bu insanlar öz evlərinə, öz mənzillərinə daxil olmaq üçün hansısa bir burada tikinti işi ilə məşğul olan bu sahibkarın necədir, razılığı ilə öz mənzillərinə, öz evlərinə daxil olmalıdır. Bu çox bir absurd məsələdir. Necə yəni, vətəndaş öz şəxsi mülkünə, şəxsi evinə daxil olmaq istəyir?
onun qapısını bağlayıblar və qapısını bağlayandan sonra onu mənzilinə buraxmırlar və deyirlər ki, olmaz içəri daxil olmaq. Onsuz da sökəcəm, sən razı oldun, olmadın, tapşırıq ver ki, şumluyum bunun evini. Kim bunu tapşırıq verir? Bu, ümumiyyətlə, şirkətin yəsi kimdir? Şahin Qasımov. Şahin Qasımov ilə görüşmüsünüz mü? Şahin Qasımov ilə görüşməni görüşmüşük, görüşəndə danışıq mümkün deyil. O günü gəldi həyətə, dedi, yaxşı edirəm, yaxşı edirəm, bu qapını çəkdirmişəm. Sizin dedi ki, vapşı bunun evini şumluyun, sökün ey bunun evini, vapşı şumluyun, bunun evini. Yəni mənim həyatım... O səlahiyyəti Şahin Qasımova kim verir? Səlahiyyəti mən bilmirəm, mən onu araşdırın, tapın, o səlahiyyət, o kim durur başda, kim verib onu bilmirəm. Mən nə qədər qorxu içində yaşayayım. Bizim prezident hər dəfə deyir ki, vətəndaşları incitmək olmaz. Mənim prezidentimə çatsın mənim bu səsim ki, məni bunlar məcbur edirlər ki, Azərbaycandan köç get. Bütün ağaçlar kəsilib həyətdə, işığım, qazım, suyum, belə şey olarmı yəni? Bu harda görür? Cəmaat Azərbaycanda yaşamaq arzusundadır. Mən də öz vətənimdə yaşamaq istəyirəm. Hörmətli izləyicilər, şikayətçi bildirir ki, bütün bu işləri Invest M Construction şirkətinin rəhbəri Şahin Qasımovun rəhbərliyi ilə vətəndaşları içəri buraxmırlar. Vətəndaşlar bundan şikayətçidirlər. Görək bu Şahin Qasımov kimdir ki, kimlərə belə göstəriş verib, ona kim bu səlahiyyəti verib ki, onların şəxsi əmlaklarını, xüsusi mülkiyyətlərinə buraxmır. Amma burada da bir gözətçi var, valla onu bilmirik kimdir. Yaxınlaşdıq ona, o da kameradan yayınır. Şahin Qasımov kimdir? Şahin Qasımovun göstərişini yerinə yetirirsiniz. Yığışdırmış mikrofon. Şahin Qasımovun göstərişini yerinə yetirirsiniz siz. Qardaş, Şahin, siz kimsiniz? Adınızı deyə bilərsiniz. Şahin Qasımov. Qardaş, yığışdır onu. Şahin Qasımov kimdir? Construction rəhbəridir. Bax, hörmətli izləyicilər, görürsünüz, həmin bu şirkətin, bu necə deyərlər, burada tikinti aparan bu şirkətin özünü burada, yəni vətəndaşları içəri buraxmayan bu şəxs qaçır, kameradan yayınır, amma biz bunun səbəbini bu dəqiqəyə qədər, bu saniyəyə qədər bilmirik. Qeyd edək ki, apardığımız araşdırma nəticəsində məlum oldu ki, 11 ailənin yaşadığı bu ərazidə vətəndaşlar üçün çoxsaylı problemlər yaradan Invest M Construction şirkətinin rəhbəri olan Şahin Qasımov keçmiş millət vəkili Əsabir Qasımovun qardaşı oğludur. Onu da bildirək ki, Əsabir Qasımov ölkəmizdə un istehsalı ilə məşğul olan məşhur Karmin şirkətinə də rəhbərlik edir. Hörmətli izləyicilər, bu tikinti şirkətinin Gestapo rejimində fəaliyyət göstərən əməkdaşlarının sayəsində hasarlanmış ərazinin içərisində nələrin baş verməsini çəkə bilməsək də, amma apardığımız araşdırma nəticəsində əldə etdiyimiz video kadrlardan müəyyən etdi ki, ərazidə aparılan söküntü işləri qanunsuzdur və bu barədə Bakı şəhəri icra hakimiyyətinin tikinti şirkətinə məlum xəbərdarlığı da olub. Ərazidə ağacların kəsilməsinə gəldikdə isə ərazidə şirkət tərəfindən ağacların kəsilməsi faktı sübuta yetirilir və bu barədə Ekologiya Nazirliyi tərəfindən akt tərtib edilərək baş prokurorluğa yollanmışdır. Bütün faktlar, sübutlar ortalıqda olmasına baxmayaraq, günün günorta çağı vətəndaşlar üzərində öz hegemonluğunu davam etdirən şirkət rəhbərliyi özlərinin heç bir çərçivəyə sığmayan hərəkətləri ilə şahidçilərə istirab və zülüm yaşatmağı davam etdirirlər. Digər şikayətçi də hal-hazırda yanımızdadır. O da öz burada olanlar barədə öz fikrini bildirmək istəyir. Özünüzü təqdim edərdiniz. Əliyev Cavid İlham oğlu, Mirqasımov 4, mənzil 121-in sahibiyəm. 2023-cü ilin iyun ayında bayramlardan bir gün qabaq mənim mənzilimə 3 nəfər daxil olaraq, hələ mən bu şəxs ədalət atdı, şəxs daxil olaraq güclə məni çölə atdılar, polis bölməsinə apardılar. Hal-hazırda biz burada çəkiliş apardığımız, bəli, o kameraya düşən şəxs. Bəli, mənim mənzilimdən çölə atdılar, mənim... Mənim evimə girmə. Mənzilimi bax bu cürünə ekskavatorun altına verdilər. Ondan sonra mənim polis bölməsində çölə buraxdılar ki, hə, sənə qarşı heç bir şikayətimiz filanımız yoxdur, indi gedə bilərsən.
Mənim mənzilimin içində bütün əmlakım, bütün əşyalarım hamısı qalmışdı. 2022-ci ilin Nəsimi rayon məhkəməsinin qərardadına görə mənim mənzilim toxunulmaz idi. Mənə sərbəst mənzilimə daxil olma hüququ verirdi və bunların icraçılar Nəsimi icra şöbəsindən Cəlaləddin Əliyev də bunlara bildiriş vermişdi ki, bu adamın mənzilinə toxunulmaq olmaz. Buna baxmayaraq 2023-cü ilin iyunun 24-25-də mənim mənzilimi söküblər. Hal-hazırda mənim Nəsimi rayon prokurorluğunda cinayət işi qaldırıb 186.2 ilə xüsusi miqdarda ziyan vurma. Sizə ziyan vurma? Bəli, mənə ziyan vurma. Nə qədər təxminən ziyan vurulub? İş hələ ki bizə gəlib çatmayıb. 10 aya yaxındır ki, Nəsimi polis idarəsindədir iş, lakin heç bir xəbər yoxdur. Nə irəliləyiş var, nə dala gedir, nə qabağa. Yəni 10 ay ərzində bir dənə cinayət işinin açılmasına, yəni heç kəs yəni kömək eləmir. Keçən il mart ayında bütün ağacları kəsdilər. Dibinə salarka, benzin tökürdülər, Ekologiya Nazirliyinə bildirmişdik, dəfələrlə 2 saylı Ekologiya Ərazi İdarəsindən gəlmişdilər, ekspertiza çağırmışdıq. Bunlar bizə dedilər ki, budayırlar. Budanan ağacda heç olmasa budaq verməlidir. Bir il üstündən keçib ağacda bütün quruyublar. Yəni, nə mənim mənzilimi çökəndə polis idarəsinin əməkdaşları hamısı aşağıdaydılar. Nəsimi rayon icra hakimiyyətindən ələskər atdı şəxs, mavindir ya arxitektor kimdirsə durub çöldən kənarda müşahidə edirdi ki, məni evdən çıxardılar, mənim mənzilimi sökülür. Bax bu vətəndaş da birbaşa orada iştirak edirdi, ədalət atdı. Həmin vətəndaş, bəli, həmin vətəndaş. İzləyicilər, gördüyünüz o şəxs, bax qara kostyumlu, qara pencəkli şəxs vətəndaşın evinin sökülməsində bir vasitə iştirakçı olub və bu gün də kameradan yayınır, müxtəlif şəkildə kameradan qaçıb gizlənir. Bax, vətəndaş iddia edir ki, onun mənzilini, onun evini sökən şəxslərin başında duran şəxs bu olub. Şirkət Məmmədov Cavid adlı şəxsin adınadır, halbuki o heç bir orada rol daşımır, sadəcə bir fiqurdur. Şirkətin başında duran Əsabir Qasım, keçmiş deputat Əsabir Qasımovun qardaşı oğullarıdır. Hörmətli izləyicilər, burada bir məqam da çıxdı. Yəni Əsabir Qasımov adlı şəxs onun yaxın qohumları vətəndaşın evinin sökülməsini həyata keçiriblər. Həyətdə gəzirlər, deyirlər, mən burada nazirəm, mən burada prezidentəm, nə istəyirəm, eləyərəm. Şahin Qasımov, bir də onun qardaşı burada, bax, bu işlərlə məşğul olanlar olardı. Mir Qasımov 4-ün sakini. Keçən il iyun ayında mənim obyektimi söktülər, içində olan bütün əşyalarla, küllü miqdarda mənə ziyan deyib. Məndə də toxunulmazlıq ola-ola, mən damlı... Necə toxunulmaqınız? Məhkəmə qarşı toxunulmazlıq, 3 dənə mənzilmə, bir də obyektimə. Ona baxmayaraq, bütün damımı söküblər, evi tımsum basıb, evimə qalxmaq mümkün, çox təhlükəlidir, bütün prilları söküblər. Yaşda evdə autizm xəstəsi uşaq ola-ola, gündə 3 dəfə işıqlarımı... Adınız Əlildir, belə deyək. Bəli, bəli, Əli ola-ola ona baxmayaraq, xəstə anam da var, işıqları gündə 3 dəfə söndürürlər. Suyumuzu kəsirlər, qazımız iyun ayından yoxdur, evimizə dam aşır, qorxuludur, uşaq qorxur, su durqaları tutur, bütün dişləri zadı hamısı tökülür. Heç bir, nə qədər şikayət eləsəcək də bizə heç kim köməyimizə gəlib çatmır, heç kim bu işə baxmır. Deyir ki, hər şey bizim əlimizdədir, nə istəyirik, onu da eləyirik. Siz deyirsiniz ki, baxın, niyə böyle belançık ediyorsunuz? Sizin evimize gitmedik. Ben başka bir ünvana gidirəm. Hasan senin evime gitsem onda sen bana imcaza verme. Kalksam oraya onda deyirəm ki sen... Yo sen niye kimsen ki sen böyle icaza vermişsin? Hörmətli izləyicilər, burada həqiqətən də bir bu Şahin Qasımovun adamları Gestapo rejimi yaradıblar. Burada bir başqa bir mənzil də var. Biz bura yaxınlaşmaq istədik. Bax deyirik, niyə buraxmırsınız bizi içəri? Yəni nə səbəbdir ki olmaz? Səbəbsiz buraxmıram. Yəni deyir ki, səbəbsiz buraxmıram. Bir səbəb olmadan, yəni istəmirsiniz də bu vətən bu binaya girilsin. Olmaz. Vətəndaşları niyə evlərinə buraxmırsınız? Niyə görə? Ya siz burada Gestapo rejimi yaratmışsınız. Yəni bu insan, yəni bu insan kimdirsə, kimə güvənirsə biz bilmirik. Vətəndaşları evlərinə buraxmır. Nə səbəbə görə? Nəyə görə? Yəni ona görə buraxmır, hörmətli izləyicilər. Hal-hazırda vətəndaşların evlərini uçurdurlar orada. Başlarını uçurdurlar. Ona görə də bu belə bir kimsə aldığı təlimat əsasında vətəndaşların evlərinə buraxmaq istəmir. 3 may 2024-cü il tarixində vətəndaşların Azərbaycan Respublikasının Baş Prokurorluğuna ünvanladığı müraciət əsasında
Fövqəladə Hallar Nazirliyinin tikintidə təhlükəsizliyə nəzarət dövlət agentliyi tərəfindən şikayətçilərə göndərilən cavab məktubunda gördüyünüz ərazidə söküntü və tikinti işlərini aparan Invest M Construction şirkətinə qadağan olunması bildirilsə də, şirkətin rəhbərliyi ərazidə yaşayan ailələrin üzərində öz hegemonluğunu davam etdirərək onların evini söküb, dağıdıb, məhv etməyi hələ də davam etdirir. Çox maraqlıdır. Görəsən, bu işlərin arxasında daha kimlər var ki, daha hansı şəxslər var ki, hansı səlahiyyətli şəxslər var ki, vətəndaşların başına günün bu günündə ölkəmizin hal-hazır ki, belə əminamanlıq şəraitində yaşadığı bir vəziyyətdə vətəndaşların başına buradakı Şahin Qasımov adlı sahibkar bu oyunları gətirir. İnanırıq ki, ölkəmizin prezidenti Cənab İlham Əliyev, ölkəmizin birinci vitse prezidenti Xanım Mehriban Əliyeva həmişə vətəndaşların hüquqlarının qorunması üçün məmurlara dəfələrlə dönə-dönə tapşırıqlar versə də, amma bugün bir sahibkar vətəndaşların başına bu qədər bu oyun gətirdiyi halda hansısa buna bir müdaxilə olunmur. İnanırıq ki, bizim bu çəkilişimizdən sonra adiyyəti qurumlar bir hərəkətə keçəcəklər. Ölkəmizin bugünkü vəziyyətinə Cənab İlham Əliyevin, ölkəmizin birinci vitse prezidenti Xanım Mehriban Əliyevin ölkədə apardığı uğurlu daxili siyasətin bariz nümunəsi olaraq vətəndaşların yaranmış problemlərinin həlli üçün adiyyəti qurumlara ciddi göstəriş verərək bu məsələnin həllinə çox ədalətli və düzgün bir yanaşma olacaq.